Sumqayıt Dövlət Universitetində Tələbə Elmi Cəmiyyətinin illik hesaba seçki konfransı öz işinə başlayıb. Konfransı giriş sözü ilə açan sözü gedən universitetin rektoru Elxan Hüseynov bildirdi ki, müasir dövrdə inkişaf etmiş dövlətlərin təcrübəsi təsdiqləyir ki, yalnız təhsil sistemi yüksək səviyyədə olan ölkələr hərtərəfli tərəqqiyə nail olurlar. Bugün təhsilimizin dövlət siyasətinin əsas prioritetlərindən biri olması ümummilli lider Heydər Əliyevin təhsilin inkişafına göstərdiyi müstəsna diqqət və qayğısının davamıdır. Dahi rəhbər təhsilə yalnız savad, bilik qazanmaq, elm öyrənmək imkanı kimi baxmamış, bütövlükdə hər bir insanın həyatını düzgün qurmasında, fəal vətəndaş mövqeyinin formalaşmasında, cəmiyyətdə gedən tərəqqi prosesində yaxından iştirak etməsində təhsilin mühüm rola malik olduğunu önə çəkib. Ümummilli lider Heydər Əliyevin siyasəti bugün Prezident Cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilir və gənclərin inkişafı üçün geniş imkanlar yaradılır. Elxan Hüseynov həmçinin onu da qeyd etdi ki, bugün Azərbaycanda yüksək intellektual səviyyəyə, vətənpərvərlik hissinə, milli düşüncəyə malik gənclər formalaşır. Azərbaycan gəncləri gündən-günə ölkənin ictimai siyasi həyatında daha böyük rol oynayır. Digər natiqlər də çıxış edərək bildirdilər ki, dövlət başçısının tələbə elmi cəmiyyətinin fəaliyyətinin artırılmasına dair imzaladığı 22 may 2009-cu il tarixli 295 nömrəli sərəncamı ilə təsdiq edilmiş 2009-2013-cü illərdə Azərbaycan Respublikasının Ali Təhsil Sistemində İslahatlar üzrə Dövlət Proqramı Tədbirlər Planına cavab olaraq, bu istiqamətdə universitetimizdə müvafiq işlər görülür. Tələbə elmi cəmiyyəti tələbələrin bilik səviyyəsini, tədrisin stimulunu artırmaq məqsədi ilə onlarla qarşılıqlı iş qurur. Bugün tələbə elmi cəmiyyəti 656-dan çox tələbəni öz ətrafında birləşdirir. Fakültələr arasında keçirilən seminarlarda dinləniliş 78 elmi məruzə seminar toplusunda çap olunub. Bu seminarlarda fərqlənən tələbələr respublikadan kənarda beynəlxalq konfranslarda iştirak ediblər. Gülər Quliyeva, Firuzad Gözəlov, Dünya TV.